Salam izləyicilərimiz, Qalay News-un növbəti buraxılışı efirdədir. Sizinlə studiyada mən Mirzə Hüseynovdur və bugün dünyada baş verən hadisələrdən danışacağıq bu buraxılışımızda. Deyəsən, Şimali Afrikadakı qaynar nöqtələrin sırasına Misir də əlavə olunur. Bəli, Ərəb baharından sonra Misirdə bilirsiniz ki, çox böyük dəyişikliklər oldu siyasi arenada və Hüsni Mübarəkin hakimiyyətdən gedişi onun 132 milyard dollar dəyərində olan sərvətinin İsveçrə banklarında dondurulması və bundan sonra Misirdə hakimiyyətin dəyişməsi, müxtəlif restavrasiya prosesləri və s. ordunun bölünməsinin qarşısı alındı və Misirin Suriyaya, ikinci Suriyaya dönməməsi üçün müəyyən addımlar atıldı və müəyyən qədər nisbi sakitlik hökm sürdü Misirdə. Lakin dünəndən etibarən Misirdə 5 vilayətində, xüsusilə də paytaxt Qahirədə, Misirin paytaxtı Qahirə şəhərində kütləvi ixtişaşlar başlayıb, kütləvi etiraz aksiyaları hökm sürür və etiraz aksiyalarında mindən artıq vətəndaş saxlanılıb, saxlananlar arasında Hollandiyalı turist də var, hansı ki, o dronla, etiraz aksiyalarını dronla çəkilişdə ittiham olunur və həmin turist artıq saxlanılıb. Misirin Daxili İşlər Nazirliyinin, daxili qoşunlarının, eyni zamanda güc strukturlarının müdaxiləsi baş verib etiraz aksiyalarına, rezin güllələrdən və göz yaşardıcı qazlardan istifadə olunub. Eyni zamanda saxlananların arasında Türkiyə vətəndaşlarının da olduğu bildirilir. Hal-hazırda ölkədə fövqəladə vəziyyət elan olunub, 8-dən sonra insanların küçəyə çıxmasına qadağa qoyulub və ordu qüvvələrinin müəyyən hissələri, xüsusilə daxili qoşunların müəyyən hissələri, zirehli patrul avtomobilləri və döyüş texnikası şəhər ərazilərinə çıxarılıb, hökumət etiraz aksiyalarının qısa bir zamanda yatırılmasına cəhd göstərir.